Rusiya Belarus ordusuna nəzarəti ələ keçirmək üçün prezident Lukaşenkonun aradan götürülməsinə hazırlaşır. Bunu ABŞ-ın Robert Lansing İnstitutunun analitikləri bildirib. Məlumata görə Moskva Belarus ordusunun Ukraynaya qarşı müharibəyə cəlb edilməsinin radikal variantını planlaşdırıb. Lukaşenkonun aradan götürülməsi bu planın tərkib hissəsinə daxildir. Kreml Belarus diktatorunun qətlinin NATO kəşfiyyatının yardımı ilə Ukrayna və Polşanın həyata keçirdiyini təsdiq edən saxta sübutlar da hazırlaya bilər. Robert Lansing İnstitutunun analitikləri qeyd edir ki, Rusiyanın hərbi rəhbərliyindəki mənbələr Kremlin belə bir niyyətinin olduğunu təsdiqləyib. Bu situasiya Belarus qoşunlarının Ukraynaya qarşı müharibədə iştirakı üçün formal səbəb ola bilər.